20 yanvar faciəsinin 33-cü il dönümü ilə əlaqədar Azərbaycan Respublikasının Gürcüstandakı səfirliyinin təşəbbüsü ilə bir sıra silsilə tədbirlər həyata keçirilib. Belə ki, səfirlik əməkdaşları Tbilis şəhərinin Konitsala, Soğanlıq qəsəbəsində 20 yanvar 9 aprel abidələrini ziyarət edərək önünə gül dəstələri qoyublar. Sonra 20 yanvar şəhidi əslən Qardabani rayonunun Ağtəhlə kəndindən olan Rəşid İslamoğlunun ailəsinə baş çəkilərək ərzaq yardımı təqdim edilib. Şəhidin anası göstərilən diqqətə görə səfirlik əməkdaşlarına öz minnətdarlığını bildirib. Ömürləri uzun olsun, həmişə yaxşı şeylər etsinlər. Rəşdət Allah rəhmət eləsin. Bütün sizdən də keçənlərinizə Allah rəhmət eləsin. Heç əksik olmayın, çox sağ olun. Sağarici rayonunun Yormuğanlı kəndindəki 20 yanvar abidəsi də ziyarət olunaraq önünə gül dəstələri qoyulub. Şəhidlərin ruhuna dualar oxunub. Əlbəttə ki, yəni bax bu 20 yanvar şəhidləri Allah öncə rəhmət eləsin bunlara. Bunlara yəni Azərbaycan səfiri çox təşəkkür edir ki, hər il bu abidəni hər il ziyarət edirlər. Yəni diqqət mərkəzindədir. Bunun sayəsində yəni mən bayaq vurğuladığım məsələ var idi. Yəni bu şəhidlərin sayəsində biz bugünkü zamanda Qarabağı ala bildik yəni. Daha sonra Yormuğanlı kəndindən olan 20 yanvar şəhidi Ələsgər Qayıbovun ailəsinə baş çəkilib. Ailə üzvlərinə ərzaq yardımı təqdim olunub. Ələsgər mənim kiçik qardaşımdır. Bakıda 2-ci kurs tələbəsi idi. 20 yanvar gecəsi o da şəhid oldu Bakıda. Allah rəhmət eləsin bütün şəhidlərə. Azərbaycanın Gürcüstanda olan səfirliyi hər il bizim ailəmizə baş çəkirlər, şəhidləri ailəsini yoxlayırlar. Onlar hər il gəlir, baş çəkir, çox razıyam, təşəkkür edirəm Azərbaycana.